Real'dasınız. Real TV Tərtərdən xəbər verir. Daha doğrusu yolumuz Su Qovşanadır. Bura gəlişimizdən məqsəd isə dövlət başçısı Prezident İlham Əliyev və birinci vice prezident Mehriban xanım Əliyevanın bura səfərləri zamanı açılışları və açılış mərasimlərində iştirak etdikləri bir sıra obyektlərin açılış mərasimlərində iştirak etdiyi obyektləri təqdim etmək və onları onlar bir sıra təməl qoyma mərasimlərində iştirak etdilər və bu barədə sizə ətraflı məlumat verəcəyik növbəti buraxılışlarımızda. İlk öncə qeyd edim ki, prezident və birinci vice prezident bura səfərləri zamanı onlara Tərtərin Su Qovşan qəsəbəsinə ilk dəfə Azərşıq Açıq Səhmdar Cəmiyyət tərəfindən çəkilmiş 35 kilovoltluq müasir izolyasiyalı kabel xətti təqdim olundu. Daha sonra prezident və birinci vice prezident Su Qovşan qəsəbəsində 44 günlük vətən müharibəsi zamanı zərər görmüş fərdi yaşayış evləri, daha sonra təmir olmuş fərdi yaşayış evlərindən birində oldular. Bundan başqa prezident və birinci vice prezident Su Qovşan qəsəbəsində inşa olunacaq 2 mərtəbəli məscidin və turizm kompleksinin təməlini qoydular. Bundan başqa Prezident İlham Əliyev və birinci vice prezident Mehriban xanım Əliyeva müharibə dövründə zərər görmüş 144 yerlik Su Qovşan tam orta məktəbin inzibati binasında oldular və dövlət başçısı binanın, məktəbin bərpa olunması ilə bağlı tapşırıq verdi. Bundan başqa Su Qovşan qəsəbəsində avar çəkmə təlim məşq toplantısının açılış mərasimi keçirildi və prezident və birinci vice prezident bu açılış mərasimlərində iştirak etdilər. Bu və digər açılış mərasimləri və təməl qoyma mərasimləri haqqında məlumatları növbəti buraxılışlarımızda Real TV-də izləyə bilərsiniz.